Qazax rayon polis şöbəsi əməkdaşlarının 54 yaşlı Salman Lalayevin rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olması barədə məlumat daxil olub. Dərhal əməliyyat tədbirlərinə başlayan asayiş keşikləri Lalayevi cinayət baxışında yaxlayıblar. Əməliyyatçılar onun üzərində külli miqdarda heroin aşkarlayıblar. Dindirilmə zamanı Salman Lalayev narkotiki tanınmadığı şəxsdən aldığını və üzərində şəxsi istifadəsi üçün gəzdirdiyini deyib. Saxlanılan şəxs barəsində Qazax rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onun heroini hansı məqsəd üzərində saxladığı istintaqın yekununda bəlli olacaq. Salman Lalayev əvvəllər 4 dəfə məhkumluq həyatı yaşayıb və ümumilikdə ömrünün 25 ilini dəmir barmaqlıqlar arasında keçirib. Rayon polis şöbəsində üzərinə baxış keçirərkən onun üzərindən 14 qram heroin aşkar edilərək götürülmüşdü. Faktla bağlı Qazax rayon polis şöbəsinin təhqiqat bölməsində cinayət məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət başlanaraq araşdırma aparılır. Rayon polis şöbəsində üzərinə baxış keçirərkən onun üzərindən 14 qram heroin aşkar edilərək götürülmüşdü. Faktla bağlı Qazax rayon polis şöbəsinin təhqiqat bölməsində cinayət məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət başlanaraq araşdırma aparılır.